Salam değerli izleyiciler. Azerbaycan'da şehir ve rayonlar arası avtobus marşrutlarında mesafeye uygun sərnişin biletlerinin yeni tarifleri, yani kıymetleri elan olunub. Bakı Beynəlxalq Avtovağzalının deməli indi təqdim elədiyi cədvəlləri diqqətinizə çatdırdıq. Bütün rayonlar üzrə kilometraj və deməli qiymətlər diqqətinizə çatdırılır ekranlarınızda. Deməli tarif qiyməti Tarif Şurasının 31 yanvar 2023-cü il tarixli qərarı ilə təsdiq edilmiş tarifə uyğun hesablanıb həmin bu qiymətlər və yeni qiymətlər fevral ayının 3-ündən qüvvəyə minir. Burada əsas məsələ nədir? Qiymətlər təbii ki artıb, aydın məsələdir, amma indiki halda belə bu qiymətlərlə belə deyək razılaşmaq olar, ona görə ki məsələn Ağcabədiyə 9 manatdır avtobus qiyməti və yaxud da Qubaya 5 manatdır. Amma məsələnin əsas tərəfi bundan ibarətdir ki, vətəndaş gedib həmin o 9 manatlıq bileti avtovağzalın kassasından tapa bilmir. Bax, indi görürsünüz yenə də ekranlarınızda kimə lazımdırsa onu hətta screen eləyib götürə bilər həmin qiymətləri. Yəni, vətəndaş gedib məsələn deyək, Lerikə 9 manata avtobusa bilet tapa bilirmi? Tapa bilmir. Nə baş verir? Deməli, səhər saatlarından avtobus sürücüləri həmin biletləri avtovağzalın kassasından 30, 40, 50 baxır alırlar və istənilən vətəndaş gəlib ora yaxınlaşanda, yəqin siz də şahid olmuşsunuz, əksər hallarda biletsiz geri qayıdırsan. Sonra gəlib həmin o 9 manatlıq bileti avtobusun sürücüsündən 15 manata alırsan. Məsələn, bax burada masallıya 7 manata avtobus qiymətini rəsmi təsdiqlənmiş qiymətdir. 7 manat 10 qəpik. Yəni, amma masallıya ən ucuz avtobus bileti, yəni sürücüdən alırsınızsa 10-12 manat arasında dəyişir ki, bunu da sürücü öz başına eləmir və eləyə də bilməz. Təbii ki, özündən daha yuxarı şəxslərin, yəni daha vəzifəli şəxslərin, nətər deyirlər, dırnaq arasında razılığı ilə bu baş verir ki, İndiyə qədər bu belə olub, ümid edirik ki, bundan sonra ən azından bu qiymətlərə əməl ediləcək. Məsələn, Oğuz'a 10 manatdır və yaxud da Xaçmaz'a, Xudat'a 5 manat 50 qəpik. Yəni, qiymətlər yenə deyirəm, artırılıb, amma artımdan sonra belə əgər bu qiymətlərə bilet tapmaq mümkün olsa, yəni, belə deyək, kifayət qədər normal qiymətlərdir. Belə.